Hakikaten ümre ibadeti azametli ibadetlerdendir. Fazileti böyle olan ibadetlerdendir. Dedi ki Allah Resulü sallallahu aleyhi ve sellem Efendisi buyurur ki bir ümre o bir ümreye kadar olan günahları siler. Onları temizleyen. Başka hadiste Resulullah sallallahu aleyhi ve sellem buyurur ki devamlı hac ve ümre edin. Yani hacca gelip ümre edin. Çünkü necə ki ateş, alov, demirin pasını apardığı kimi hac ve ümre de insanlar hem günahları aparar hem de kasıbları aparar. Başka bir hadisdə də Rasulullah sallallahu əleyhi və səlləm buyurur ki, həcilər və ümrəçilər Rəhmanın qonaqlarıdır. Allah Azze ve Celle'nin qonaqlarıdır. Allah onları dəvət etdi, onlar da Allahın dəvətini qəbul edib gəldilər. Yəni gəlməkdə məqsədləri Allahın mənə əmr edib və əmri yerinə yetirmək üçün gəlirəm. Odur yəni mənim hədisin mənası. Yəni insanlar mənə falan adı çat çağırsınlar deyə, insanlar arasında hörmət qazanım deyə, Allahın dəvətini qəbul etdiklər üçün gəlir. Ve hadisin devamında buyurur ki ve onlar da Allah'tan ne isteseler Allah onlara istediğini verecek. Allah onlara istediğini verecek. Yani bu hadise göre alimler deyirler ki hacilerin ve ümrəçilerin bu ibadeti ettikleri sürede ettikleri bütün dualar kabuldur. Yani bu da Allah'ın bir lütfüdür. Ümre ibadeti yani hac gibi değil daha asan ve elhamdülillah kısa ve asan. Sadece biraz insan dikkatli olsa yani onun için ne diyeyim? Çox şey aid olar. Qısaca olaraq, mən inşallah ümrənin ki, rükünlərini izah edəcəm, rükünlərini izah edəcəm, vaciblərini deyəcəm və ondan geridə qalan əməllər, sonra ümrənin edilmə formasını deyəndə, ondan geridə qalan əməllər biləcəksiniz ki, nədir? Müstəhəbdir. Çünki rükünlər, vacibi əzbərləmək asandır. Amma bütün sünnətləri əzbərləmək asan deyil. Məsələn, hər hansı bir əməli tərk edəndə ümrədə, misal üçün, kişilerin çiğini açmadan tavafı terk etse, amen, yadımdan çıktı tavafda çiğini açmak. Görür sen ümrəmi təzlənmədim diye. Fikirləşəcək ki, dərsdə kardeş bizə onu rükünlərdən saymadı. Vaciblərdən saymadı. Deməli nədir? Sünnətdir. Yani, etməsə də problem yoxdur. Deməli ümrə çəkin. Aydın da var. Ona görə çətin olanları əzbərləyirsən, hər bir əbadət aiddir. Namazı da yəni. Namazın rükünlü, vacibini əzbərləyirsən, geridə qalan əzbərləyirsən ki, sünnətdir. Ümrənin cəmi qardaşlar 3 dənə rükünü var. Cənəbin ki var, cənəbin. Birincisi niyyətdir. Necə ki bütün ibadətlərdə niyyətsiz olarsa batil olur. Ümrədə mütləq niyyət olmalıdır. İkincisi Kəbəni tavaf etməkdir. Üçüncüsü isə Səfa Mərvə arasında gedib gəlməkdir yerindən. Cəmi 3 rükünü var. Deməli birinci nədir? İkincisi tamam. Üçüncüsü Səfa Mərvə. Yəni asan düzdür. Bu əsas, bu kök, yəni bu olmazsa ümrə yoxdur. Bunlardan hər biri, hər hansı biri olmazsa ümrə yoxdur deməkdir. Tavafla bağlı bəzi hökmlər var ki, onu da bilməmiz lazımdır. Birinci nədir? Tavafın özünün də öz şərtləri var. Öz şərtləri var. Mütləq bu olmazsa tavaf yoxdur, tavaf da yoxsa ümrə yoxdur. Birincisi tavafda nədir? Dəstəmazlı şəkildə olmaq. Dəstəmazlı şəkildə olmaq. Çünki namaz kimidir, tavaf da namaz kimidir. Əgər dəstəmaz olmazsa, nə deməkdir? Dəstəmaz yoxdur. Həmçinin dəstəmaz olmazsa, ümrə yoxdur. Təharətdə olması lazımdır ümrə edənir, tavaf edənir. Əgər dəstəmaz pozularsa nə edir? Çıxır dəstəmaz alır, gəlir təzdən birdən başlayır. Necə ki, namazda təzdən başlayırsa, dəstəmaz pozulanda. Eləcə də ümrədə gəlsən təzdən birdən başlayırsa. Və əgər insanın təharəti yoxdursa, məsələn, bu yaxud təmizləmək ona imkan vermirsə, bu adam tavaf edə bilməz. Tavaf edə bilməz də yəni, ümrə edə bilməz. Bu məsələyə xüsusən qadınlarla bağlı dərsin axırında ayrıca bunu da qeyd edəcək inşallah. İkinci, hörmət yerinin örtülməsi. İndi qadınlarda bu problem olur. Qadınlar çünki öz paltarlarında ehrama girir. Əsas kişilərdə problem olur. Niyə? Ehramı bağlayanda bəzi qardaşlar diqqətsiz edirlər. Ehram köbəkdən aşağı düşəndə, biz bilirik ki, kişilərdə diz var, köbək qarşı bağlı olmalıdır. Və bu da o şəkildə tavaf edir və yəni o zamanda nədir? Tavafı batır. Tavaf da batır olursa bütün ümrə batır. Ona görə buna diqqət etməmiz lazım. Üçüncüsü, tavafın 7 qurul olması. 7 dəfə dövr etməsi. Kim 6 dəfə, 6 yarım dövr etmə çıxarsa nədir? Tavaf yox deməkdir, batır. O da tavaf da yox, deməli ümrə də yox deməkdir. Dördüncüsü, sol çiğini Kəbəyə baxan şəkildə tavaf etməlidir. Sol çiğini Kəbəyə baxan şəkildə tavaf etməlidir. Yəni kimsə üzünü çevirir ki, yəni yan gördü şəkildə gedərsə, yəni o zaman yenə nə deyim, onun ümrəsi sayılır. Yalnız üzünü Kəbəyə nə zaman çevirirsən,
yalnız salam verəndə, qardaşa gələcək inşallah, qardaşa salam verəndə çevirsən. Amma normal, şiirin Kəbəyə baxan şəkildə tavaf edirsən. Bu tavafla bağlı. Safa Mərvada isə bu şərtlər yox, məsələn, dəstəmazlı olmaq şərt deyil Safa Mərvada. Yəni, kiminsə dəstəmazlı Safa Mərvada pozularsa və yaxud məsələn, misal üçün, qadındır, tavaf edir, ümrəsi tutar, tavafı tutardı. Tutarım, Safa Mərvaya gəldi, Safa Mərvaya çatanda deyək ki, məsələn, xəstəliyi başladı. O şəkildə Safa Mərvanı edir. Edir, çıxır ümrəsi tamamlayır. Amma tavafdan öncə olsa, artıq edə bilməz. Çünki tavafda dəstəmaz şərtdir. Bu tavafla və səy ilə bağlı hükümlər idi. İndi gəlirik vaciblərə. Vaciblər nədir? Vaciblər odur ki, bunu etməsən ümrə batil olur, amma bir cəza gəlir. Cəza da bir Məkkədə bir heyvan kəsib Məkkənin kasıblarına paylamaq. Gəlmi iki dənə vacibi var ümrə. Birincisi, az önce dedik niyyət dedik üçün. O niyyəti miqatdan etmək. Kimsə yadından çıxır, məsələn, gedib Məkkədə niyyət edərsə, Məkkəcə tanda niyyət edərsə, onun nədir? O vacibi tərk etmiş sahib. Və yaxud məsələn, kimsə çirir cində gəlir, cindədən bir başa Məkkəyə gələn insanlar. Onlar məsələn, əslində təyyarədə niyyət etmələrdir. Sizlər inşallah bugün gedəcəksiniz, Miqat məscidi var, orada niyyət edəcəksiniz. Kimsə ondan öncə niyyət etməkdən inşallah ki, belə problem yoxdur, bu da üstünlüyə müxalifdir. Amma əsas odur ki, Miqatı keçmədən niyyət etməlisən. O həddi, hüdudu, o giriş qapılardır, Məkkəyə giriş qapılardır Miqatda. O giriş qapılarını keçmədən niyyət etməniz lazım. Yəni orada niyyət edəcəksiniz, heç qrup rəhbəri inşallah niyyət etmək vaxtını sizə bəyan edəcək. Bu vacibdir. Kim ki unudarsa, gidib Məkkədə niyyət edərsə, o zaman nədə o vacibi tərk etmiş sayılır, bir qurban kəsib Məkkənin kasıblarına paylanmasına. İkinci vacib saçın kəsilməsi və qısaldılması. Və bu kişilərdə, yəni əfzal olan odur ki, rezvə ilə saçını yıxmaqdır. Çünki Rasulullah s.a.v. rezvə ilə yıxanlara üç dəfə dua edib, Allah onlara rəhb elə deyib, üç dəfə dua edib. Amma maşın qeynə və ya çıqayçı ilə qısaldılanlara isə bir dəfə dua edib. Amma kimin ki saçı çox həddən artıq azdır, artıq o deyək ki, maşın qeynə gələcək qədərcə deyil, bu adam artıq vacib olur ki, nədir o, rezvə ilə saçını yıxarsın. Amma qadınlara gəldikdə, qadınlar saçlarını yedirirlər, saçı açırlar. Məsələn, otelə qaydın, müəllim tərəfindən otelə qaydın, saçı açırlar ucunu. Bir bu, bir barmaq qatlanacağı qədər saçın ucundan qayçı ilə kəsirlər. O bağlayırlar, ucundan bir barmaq qatlanacağı qədər nə qədər kəsirlər, o qədər. Yəni, qadınların bu vacib yerinə yetirmə forması bu şəkildir. Bu da nədir, ümrəlim nə olur, arkadaşlar? Vaciblər. Deməli, bir qatda niyyət etmək, ikinci də saç saçı kəsmək. Aydın oldu mu? Bundan başqa bütün əməllər ümrədə edilən digər hamısı hükmü nədir? Sünnətdir. Etməsən, günah yoxdur. Etməsən, ümrə zəhirdir. Amma çalış ki, et ki, əlavə savab qazanasan. Az sonra sayacağımız əməllər. Bir də var, qardaşlar, ehramda qadağan olan əməllər var. Bunlara diqqət etməniz lazımdır. Ehramda yəni elə əməllər var ki, yəni bu ehram sözü haramda haram sözündəndir. Niyə görə haram deyilir? Çünki bu ehramda, yəni necə ki namazda təkbir atıb ehram deyirik. Haram təkbiri deyirik. Təkbiri yetirəndən sonra yemək, içmək, danışmaq namazda qadağandır. Çünki haram təkbiri gətirmişsən. Salama qədər bu əməllər. Eləcə də burada ehramdan sonra bəzi şeylər, halal olan şeylər var ki, haram olur. Bunları bilməmiz lazımdır. Haram, o sürəli, onun müddəti nə qədərdir? Onun saatla müddəti yoxdur ümrədə. Onun müddəti əməllərlədir. Miqatda ləbbeyk Allahım oğum rətən dedinsə, artıq o sürə başladı, o qadağaların vaxtı başladı. Nə vaxt bitir? Saçını qısaldı və kəsəndə. Onda qadağalar qalxır, bütün qadağalar qalxır. Deməli, sürə bu qədər. Bu sürə, belə deyək, 5-6 saat çəkə bilər. Kimsə məsələn taksi ilə 3 saat gedir, 2 saat ümrəsini edir, 5 saat, 6 saat bitirir. Adam da var ki, avtobusdan gedir, bir gündə yatır qalır ki, mən yatıb dincəlim, mən ümrəmi sabah edəcəm. O hələ də qadağalar onun üzərindədir. Nə zaman əməl edib bitəcək, saçını qısaldı kəsəndən sonra artıq o qadağalar onun üzərindən qalacaq. Yəni, bunu bilməmiz lazımdır. Bu qadağalar nədir? Bu qadağaların bəziləri kişilərə, həm kişilərə, həm qadınlara aiddir, bəziləri isə yalnız kişilərə aiddir. Birinci qadağalardan birincisi, saçdan və ya bədənin hər hansı bir yerindən tük qopartmaq. Bu, həm kişilərə, həm qadınlara aiddir. Ehramda olduğu sürəcə insan bədənindən, saçından, yüzündən, başından tük qoparda bilməz. Amma bir insan, məsələn, deyək ki, bilmədən, məsələn, qadın ki, saçını darayır ehramda olduğu sürəcə, saçından tük çıxarsa, burada problem yoxdur. Saç düşərsə, bu nədir? Burada bir problem yoxdur. Və yaxud
kişi məsələn saqqalını da arayanda məsələn saqqalından şəxslər çünki bu öz istəyindən asılı olan bir şey deyil. Yəni burada olan problem yoxdur. Amma qəsdən məsələn bəzi insanlar var, deyək ki, saqqalından qopardı və ya bədənin bu qəsdən olmaz. Bu qəsdən qadağanı pozmaqdır. Bunların cəzası nədir deyəcək yazsınlar. İkinci qadağa dırnaq kəsmək. Ona görə dırnaqlarınızı məsələn bu gün oteldə məsələn çıxmazdan öncə kimsə dırnağını alsa dırnaqlarını kəsir. Amma ehranda olduğunuz sürece dırnağı kəsmək, qopartmaq olmaz. Yalnız o dırnaq ki qopur, əziyyət verir, ağrıdırsa, onu qopartmaqda problem yoxdur. Ehranda olduğunuz sürece insanın dırnaq kəsməsi qadağandır. Bu həmçinin kişilərə, həm də qadınlara aiddir. Üçüncü qadağa ətir və ətirli, ətir hökmündə olan şeylərdən istifadə etmək. Ətir vurmaq ehranda və yaxud və fərqi yoxdur. Ətirli sabundan istifadə etmək, ətirli salfetkalardan istifadə etmək. Bunlar hamısı ehranda olduğunuz bu dediyimiz sürədə qadağandır. Yasaqda olmaz. Bu dediyimiz sürədə bunların hamısı qadağandır. Yəni, çünki orta məqsəd insanın məsələn ətirli, o görə Məkkədə otellərdə də ətirsiz sabunlar, sadə sabunlar qoyurlar ki, insanlar bu qadağaya düşməsinlər deyə. Buna görə buna diqqətli olmamız lazımdır. Yəni, əgər insan bir şey istifadə edəcəksə, onun ətirli olmasına fikir verməlidir. Bu üç tərəf. Bundan sonra gələn dördüncü qadağa kişilərə aiddir. Kişilərin başını örtməsidir. İstər deyilmə başa çəkmək istəyir, başına təsək qoymaqla. Yaxud məsələn, gedir oteldə yatır, yorğanı başına çəkir. Bu nədir? Kişilərə qadağandır. Kişilərə ehramda olduğu sürəcə bu kişilərə qadağandır. Kişilərin başının açıq olması lazımdır. Amma məsələn, deyək ki, zon tiklə kölgələnməkdə heç bir problem yoxdur. Zon tiklə kölgələnmə bilərəm. Bu qadınlara, kişilərə aiddir, qadınlara aiddir. Beşinci qadağa həmçə bu da kişilərə aiddir. Kişilərin tikişli paltar giyinməsi. Tikişli paltardan məqsəd nədir? Yəni, üzərində bu tikiş olmasıdır mı? Xeyr. Tikişdən məqsəd bədənin bir üzvünü digərindən ayırana deyilir. Məsələn, bu paltar tikişli sayılır. Niyə? Qolu bədəndən ayırır. Şalvar tikişli paltar sayılır. Niyə? Ayaqları bir-birindən ayırır. Yəni, ona görə kişilər tam paltarların hamısını çaldırır, tam paltar çaldırır, yalnız ehrama bölünürlər. Bir dənə alt, bir dənə üst ehrama bölünürlər. Heç bədəndə heç bir şey olmur. Kişilərin ehrama girmə forması bu şəkildə. Amma qadınlar isə normal həyatda geyindikləri şəkildə gelir. Paltarlarda ehrama gelirlər. Qadınlara ehramda nə qadağandı? Üzlərini ilə üzlərini bağlamaq niqabdır. Bu da yəni sərt şəkildə kağıt ki, üzə yapışdıran şəkildə bağlanır. Bir də əlcək geyinmək. Ehramda qadınlara qadağan olan əlcək geyinmək, bir də üzlərini bağlamaqdır. Amma normal paltarda onlar üzrə həm də corab olaraq geyindirlər, heç bir problem yoxdur. Bunların ehramı öz gündəlik geyindikləri, çölə geyindikləri paltarda olur. Aydın oldu mu qardaşlar? Bu qadağan, bura qədər. Bu 5 dənə qadağan aydın mı? Saçı kəsmək, dırnağı kəsmək, ətirdən istifadə etmək bu hər kəsə aiddir. Kişilərin başını örtməsi, kişilərin tikişli paltar geyinməsi. Aydın mı? Bu 5 dənə qadağanı bir kimsə aşarsa, edərsə, cəzası nədir? Kimsə bilməyib edibsə, heç bir cəza yoxdur. Bilməyənə öyrədirik, cahillik bilirdir. Kimsə bunu bilir, amma unudaraq edir. Bilir ki, olmaz amma yadından çıxıb ehramı başına çəkdi. Qardaş ona xatırladı ki, qardaş, neyin sən ehramdasan? Həmən indirir. Buna bir cəza varmı, buna da cəza yoxdur. Üçüncü, bilir və qəsdən edir. Məsələn, adam var, deyir ki, qardaş, deyirsə ki, qardaş, ətirli sabunla istifadə edir. Deyir ki, mənim üçün mümkün deyil ki, mən adi sabunla əlimi yuyam. Mən mütləq öz belə öyrəşmişəm, mən ətirli sabunla yuyuram. Bu insan nədir? Tövbə etməsi lazımdır və fidyə verməsi lazımdır. Fidyə də nədir? Üç şeydən belə edir. Biz vacibi tək edirik, qurban kəsir. Amma fidyədə istəsə qurban kəsir, istəsə 6 nəfər Məkkədən kasıblarından yedizdirir, istəsə də dönəndən sonra 3 gün oruç tutur. O Məkkədə bəli, dalğa, xalqçı olaraq, yeməkdə tuta bilər, o dönəndən sonra tuta bilər. Oruç üçün yəni, Məkkə olması şərt deyil. Və eyni zamanda bu yetərli deyil, tövbə etməsi lazım. Aydın mı arkadaşlar? Amma kimsə üzdürülü səbəbdən istifadə edərsə, o ayrı şeydir. Məsələn, deyək ki, insan saçından həm başqa mələk olan saçını kəsirlər həmin yerini. Üzürlüdür, buna görə tövbə lazımdır. Amma yenə də fidyə boynundarı. Buna qədər aydın oldu, biz də onun qadağalarından. Qadağalardan altıncısının üstündə durmayacağım. Ov etməkdir, ov etmək ehramda qadağandır. Aydın, zaten bu siz onu görmüşsünüz, yəni bunun əlhamdülə üstündə durmayacaq. Altıncısı ov etməkdir. 7-ci, 8-ci, 9-cu qadınlarla, ailəri gələn insanlara aiddir, qadınlarla bağlı qadağalardır. 7-cisi
kəbin kəsmək və yaxud elçi düşmək, nikah, yəni bağlı, bu şey hamısına da ehramda qadağandır. Hər hansı bir cəza varmı, yoxdur, tövbə lazımdır. Bu hansı da böyükdür? Cəza olan mı böyükdür, tövbə olan mı böyük günahdır? Tövbə olan daha böyükdür. Ona görə deməyin ki, burada cəza yoxsa problem yox. Yəni, birinin qızına ehramda elçi düşmək və yaxud qızın atası ehramdadır, ona elçi düşmək yanı qadandır. Hətta alimlər deyir ki, kəbir kəsilərsə, ya oğlan, ya qız və yaxud qızın atası üçündən beri ehramda olduğu halda kəbin baş verərsə, kəbin batil. Ümrədən sonra tədbirdən ayrı kəbirdən tədələnməlidir. Bu yedincidir. Səkkizincisi, qadınlarla bağlı, məsələn, kimki ailəsindən gəlir, əlaqədən başqa digər əməllər göstərir. İnsanın şəhvətlə qadınla toxunması, məsələn, bunlar hamısı nəti ehramda qadınlar. Bu da Allahın dinidir. Bu da məsələn, həya etmək olmaz. Yəni, mütləq insan məsələlərə danışmalıdır ki, insanlar bilsinlər, məsələt üzərində olsunlar. Bunların hamısı qadağandır, bunun hamısı tövbə gərəkdir. Yəni, dedik ki, əlaqədən başqa digər əməllər. Yəni, onun çünki onu ayrıca qeyd edəcək. Amma məsələn, kimsə məsələn, həyat yoldaşına tutur qolundan, məsələn, iki tərəfdə kişilər toxunmasın, əlindən tutur məsələn, belə ki, bu da problem yox. Amma şəhvətlə toxunması ehramda haramdır, qadağandır, tövbə gərəkdir. Həmçinin qadın da qadına da aiddir. Qadına da aiddir, kişiyə də aiddir, hər ikisinə də aiddir. Və ən şiddətlisi, doqquncusu da ki, əlaqədir ki, bu ümrəni batil edir. Və ümrənin batil edildiyinə gəlir, belə bir şey ehramda olan sürədə baş verərsə, ehram batildir, ümrə batil olur. Tövbə etmələri lazımdır, gəlib təzədən ümrəni təzə, miqata gedib təzədən gəlib niyyət edib ümrə etmələri lazımdır və hər biri bir dəvə kəsib Məkkənin kəsib bağlı bayraması lazımdır. Ən şiddətlisi də budur. Ona görə ailəlikdən gələn insanlar məsələlərə diqqət edir. İndi gələk ümrənin təfsilatlı izahına. İnşallah oteldə, ən yaxşı oteldə daha rahatçılıq olduğu üçün ehramı geyinirsiniz, yəni içi bir insan təmizlənir. Bədənə də ətir vura bilərsiniz, çünki hələ niyyət etməmişsiniz. Amma ehram paltarına deyil, paltara deyil. Kişilər məsələn bədənlərinə vura bilər. Amma ehram, təbii ki, qadınlar çölə çıxdıqları üçün ətir vururlar. Amma ehram paltarına deyil, bədənə sürtə bilər. Sonra ehramı geyinirsiniz. Ehramın aşağı səsində, ehramı belə gətirərsiniz, inşallah göstərərəm. Burada bağlanma formasını göstərərəm dərsin altında. Ehram paltarını geyindiniz. Avtobusa minirsiniz, inşallah gedirsiniz Miqata. Miqat buradan təxminən 10 km məsafədədir. Orada yaxşıdır ki, iki rükət namaz qılasınız. Yəni, bu vaciblərdən, hükümlərdən saymadıq. Deməli, nədir? Müstəhəm. Gedəcəksiniz inşallah, məscid var orada, böyük məscid. Gedirsiniz, iki rükət namaz qılasınız, çünki o yer mübarək yerdir. Bu, ehramla bağlı olan bir şeydir, bu yerlə bağlı olan bir şeydir. Başqa miqatlardan gələn namaz, o namazı qılmır, yalnız Mədinədən gələnlər qılır. Ondan sonra təkrar avtobusa minəcəksiniz. Avtobusa binəndə hər kəs avtobus tərəfindən demiş Ləbbeyk Allahumma umrətən. Ləbbeyk Allahumma umrətən. Yəni bunu deyirsiniz. Kimsə bunu deyə bilmirsə telefondan da oxuyub deyə bilər, vərəqdən də oxuya bilər. Və mənası da nə deməkdir? Ləbbeyk Allahumma Allahın sənin dəvətini qəbul etdim gəldim. Yəni bunu da bacarmayan qəlbində keçir ki, artıq mən ümrəyə başlayıram. Bunu ürəyindən keçirsə, qəlbindən keçirsə. Bu avtobusda da deyil, hətta məscidin içində də niyyət eləsə, kimsə deyək ki, avtobusu minməmiş də niyyət etsə, problem yox. Əsas önəmli nədir? Avtobus miqatı tərk etməmiş, üzü Məkkəyə tərbənməmiş bunu demək lazım. Kimsə avtobusuna çatanda niyyət edicidir. Deyə məsələn, deyək ki, kimsə deyək ki, məscidin içində niyyət edir, kimsə ki, avtobusa minəndə niyyət edir. Əsas odur ki, avtobus tərpənməmiş niyyət etməmiz lazım. Hər kəs. Yəni, kiminsə bu yadından çıxmasın. Rəbbeyk Allahım umrətən, yəni inşallah ki, hər kəs deyə bilər. Bunu dillə tələffüz eləmək sünnətdir. Amma ən azından ürəyindən keçirmək lazımdır. Kimsə dillə tələffüz deməyi yadından çıxarırsa, amma ürəyindən keçirsə ki, artıq mən ürəyini, ümrəyə başlayıram deyə. Niyyət edirsə, artıq nədir? Onun ümrəsi başlamışdır. Niyyət olaraq yetərlidir. Bundan sonra yaxşı təlbiyə gətirmək, yenə deyirəm, telefonda, kitabçadan, fərbi yoxdur, oxuyam, ləbbeyk, Allahumma ləbbeyk, ləbbeyk, lə şərikə ləkə, ləbbeyk, minnəl həmdə və ni'mətə ləkə vəl mülk, lə şərikə ləkə. Bunu davamlı demək, çünki ümrənin ən üstünü çoxlu təlbiyə gətirilən ümrədir. Nə qədər çox gətirərsənsə, o qədər sənin ümrənin savabı daha çox olar. Bu cümləni oxuyursan üzrünlə, dəfələr noxtun artıq əzbərləyəcəksən. Məkkəyə nə zamana qədər davam edir? Kəbəni görənə qədər davam edir. Kəbənin məscidi deyil, Kəbənin özünü görənə qədər bu tərbiyəni davam gətirirsən. Getdiniz birinci otelə, sonra oteldən çıxırsınız Məkkəyə, Kəbəyə gəlirsiniz. Bu tərbiyə yenə davam edir. Ləbbeyk, Allahım, ləbbeyk. Bunu davam edirsiniz. Ta ki, siz nəyə gəlirsiniz? Kəbəni görənə qədər bu davam edir.
Getdiniz inşallah Məkkəyə çatdınız, otelə yerləşdiniz, dəstəmaz alırsınız. Çünki biz öncə dedik ki, dəstəmaz şərtdir. Dəstəmaz alırsınız, qrup rəhbərinin dediyi vaxtda hər kəs düşür, bərabər qrup şəkilində gəlsiniz Kəbəyə. Tərbiyə yetirə getirilər, tərbiyə Kəbəyə. Tərbiyədə də xorla deyilir, hamı bərabər Ləbbeyk Allahumma belə demək, nədir xorla olmaz. Hər kəs səsini qaldırıb yüksək səsinə tərbiyə gətirir. Hər kəs bu şəkildə səslər qarışıq şəkildə olur. Qadınlar isə özlərinin eşidəcəyi şəkildə, yəni səslərini qaldırır qadınlar, özlərinin eşidəcəyi səslə tərbiyə gətirir. Gəldiniz çatdınız Kəbəyə çatanda, Qaradaşın bərabərinə gəldinizsə, orada yaşıl ışıqdan göstərir Qaradaşın bərabərini. Orada kişilər çiğini açırlar. İnşallah ekranda, az sonra biz ekranı bağlayanda göstərəcək heç çiğini açmaq necə olur. Kişilər çiğini açırlar. 7 qurbun 7-sində də çiğin açıq durması lazım. Əgər Kəbə boşluq olarsa, kişilərin ilk 3 qurbu biraz sürətli addımlarla getməsi, digər 4 qurbu da adi addımlarla getməsi müstəhəbdir. Amma basabas olanda isə normal addımlarla hamı qrup şəkildə davam edirlər. Üzü Kəbəyə tutaraq hər kəs dərini qaldıraq, Bismillah, Allah Əkbər. Bismillah, Allah Əkbər deyib, artıq nədir, tavafa başlayırsan. Başlamazdan öncə qəlbindən keçirsən, artıq mən tavafa başlayıram. Çünki nədir, niyyət lazım. Bismillah, Allah Əkbər dedin, başladın. Məsələn, Qaradaşın 4 küncü vardır. Burada başladın, dolanırsan, digər 3 küncünə qədər istədiyin duanı edə bilərsən. Özün üçün, ailən üçün, övladların üçün, müsəlman üçün, müsəlmanlar üçün, millətin üçün, dünya və ahirət xeyirlərini istə. Yəni, duaların qəbul olduğu yerini. Qiblənin düz yanındasan, qiblə ilə sənin aranda deyək ki, 3 metr, 5 metr məsafə var. Allahın rəhmətini subhanallah. Belə Allahlara nəsib edir və dualar qəbul olur və sən bu dualara davam edir. Ta ki, 1-2-3 dənə küncün məsafəsi gedənə qədər. Son 3-cü künc və 4-cü küncün arasında Rabbənə ətinə fil dünyə həsənə və fil əlxirəti həsənə və qinə əzəbənlər. Bu ayəni təkrar-təkrar oxumaq müstəhəbdir. Kimsə bilməzsə, yenə deyirəm, Rabbim yox. Telefondan da oxuya bilərsən, kitabçadan da oxuya bilərsən. Rabbim ətirə fil dünyə həsənə bu ayəni təkrar oxumaq. Çatdın mı Qaradaşın yanına? Başladığı yer. Təkrar üzü Kəbəyə dönürsən, bu dəfə yalnız Allah-u Əkbər deyirsən. Birincidə Bismillah, Allah-u Əkbər, sonra Allah-u Əkbər deyir. İşarə edirsən, təkrar yenə dua, zikir, davam edirsən yenə. Bu ikisinin arasında isə yenə nə deyirsən? Rabbənə ətirə. Bu şəkildə 7 qurbu tamamlayırsan. Və 7-ci qurbu harada başlamışdınsa, orada bitir. Sayırsan, sayı itirməməyə çalış. Birdən sayı itirərsənsə. Sayı itirərsənsə, təzədən başlamağa gərək yox. Necə ki, namazda bilmirsən, ikinci rükət desən, üçüncü rükət desən, ne edirsən? Azı götürürsən. Eyni zaman, eyni də burada bilmirsən, üçdə səmin, dörddə səmin, azı götürürsən, azın üzərinə davam edirsən burada da. Çünki artıq etsən problem yoxsa, bu ki, əskik olmasın. Və bu şəkildə 7-ci qurbu Qaradaşlıda bitirirsən. Bundan sonra artıq çiğini bağlayırsan, Qaradaşlıda biraz yerindən sonra görəcəksiniz, orada İbrahim məqamı var. İbrahim məqamın arxasında zaman namaz var. Keçəcəksiniz ora, qadınlar da biraz daha arxaya, orada qadınları da görəcəksiniz, harada namaz qılır. İki rükət namaz qılırsan. İki rükət namaz qılırsan, İbrahim məqamı sənlə Kəbənin arasında qalır. Və iki rükət, birinci rükətdə Fatihədən sonra Kəfirun surəsini, ikinci rükət Fatihədən sonra İxlas surəsini oxumaq da müstəhəbdir. Kimsə başqa surə oxuyarsa, yenə heç bir problem yoxdur. Bu namazı qılmasa da yenə problem yox, amma müstəhəbdir ki, bunu qılsın. Bundan sonra oradan çıxırsınız. Yer olmasa çıxırsınız. Yəni, əgər birdən hər yerdə olsa, inşallah ki, orada yer olar. Amma olmazsa, başqa yerdə qılsan, sayılır, problem yoxdur. Yəni, hər yer dolu varsa, Kəbənin başqa tərəfində iki rükət namazı qılsan, problem yoxdur. Və oraya gedəndə, namaza gedəndə desən ki, وَاتِدَ خِذُوا مِنْ مَقَامِ إِبْرَاهِيمِ مُسَلَّ Bu ayəni oxumaq da müstəhəbdir. Kimsə oxumasa da yenə problem yoxdur. Namazdan sonra doyunca zəmzəm içirsiniz, orada zəmzəm başaqlarından. Zəmzəm içirsiniz, artığı da kişilər başına tökə bilər, bu da müstəhəb əməllərdəndir. Bunlar hamısı zəmzəm içmək, artığını başına tökmək, bu da müstəhəbdir. Bundan sonra Səfa Mərvəyə doğru qalırsınız. Yuxarı qalxacaqsınız, Səfa Mərvəyə doğru. Kimsə, məsələn, yaşlı insanlardır, edə bilmirsə, arabalar var orada. Yəni, ya bundan elətdirirlər və yaxud deyək ki, elektron arabalar var, yəni ödəniş edirsən. Yəni, orada özün sürürsən, bu şəkildə heç bir problem yoxdur. İnsan araba ilə də tavafı da, səyi də edə bilər, burada heç bir problem yoxdur. Çünki Allah Rasulü sallallahu aleyhi və səlləm dəvənin üzərində də tavaf edib, Kəbədə dəvənin üzərində də tavaf edib.
Safaya yaxınlaşanda deyirsən ki, inna safa varlar vata min şairillah. Bu ayəni demək də müstəhəbdir. Yaxşı deyirsən, deməsən də yenə deyirəm problem. Bilməyənlər kitabçıdan yenə deyir. Yəni bir, varsa kitabçıda telefondan oxuyursan, yoxdursa deməsən də problem yox. Yəni sən sonra deyirsən ki, əbdə o bir məbədə Allah. Allahın başladığı yerdə başlayıram. Nə deməkdir? Çünki Allah təala Quranda bu ayədə inna safa vel merve deyir. Birinci safanın adını çəkdi, sonra mərvə. O yüzden de sen de əməldə birinci safadan başlayırsan. Dirib mərvadan deyil. Mütləq safadan başlaman lazım. Safanın üzərinə çıxdın, üzü Kəbəyə durursan, dua edirsən. Zikir var idi o, sünnələr. Əli qaldırırsan Kəbəyə, ki, həmçinin o zikri de yenə deyirəm, telefonundan və ya kitabçadan da oxumaqlar. Lə iləhə illallah vəhdəhu lə şərikə ləh, ləhul qulb və ləhul həmd yuhyi və yumit və huvə alə kulli şeyin qadir. Lə iləhə illallah vəhdəhu əncəzə vəhdəhu və nəsərə abdəhu və həzəməl əhzəbə vəhdəhu. Bu zikri oxuyursan, sonra öz dilində dua edirsən. Nə qədər istəyirsən dua et. Nə qədər istəyirsən də polis, belə deyək, qovana qədər yəni, oradan gəlir ki, polislə də artıq hərəkət eləmək lazımdır. Dua edirsən, sonra təkrar bu zikri edirsən, az öncə dediyim zikri. Sonra yenə dua edirsən. Sonra təkrar yenə zikir edirsən. Yəni 3 dəfə zikir edirsən, bu 2-3 zikrin arasında 2 dəfə isə dua edirsən. 3-cü zikirdən sonra dua yox. Bundan sonra üzü Mərvəyə doğru yol alırsınız. Üzü Mərvəyə doğru gəlirsiniz, orada yaşıl işıq var. 2 dənə görəcəksiniz, göydə yaşıl işıqlar göstərir. O yaşıl işıqların arasında kişilərin qaçması müstəhəbdir. Kişilərin qaçması, amma qaça bilməyən yaşlı insan və yaxud ailəsindəndir, qoya bilmir təkcə, problem yoxdur. Amma qaçmaq müstəhəbdir. Amma qadınlarsa xeyr, qadınlar normal addımlarla irəliləyirlər. O bir yaşıl ışıqdır. O bir yaşıl ışıqdan sonra yenə də hamı normal addımlarla irəliləyə davam edir. Safa Mərvədə gedib gələndə müəyyən bir zikir var mı? Xeyr, müəyyən bir zikir yoxdur. Yenə də deyirəm, bu əzəmətli ibadətdə siz duaların qəbulundan arada çoxlu-çoxlu dua edirsiniz. Dualar edirsiniz, istədiyin duanı edə bilərsən. Məsələn, yoruldu, çıxarmışsan zikr edərik, subhanallah, elhamdülillah zikr edin. Və yaxud Quran oxu, əzbər bildiyin sonra da təşəkkür edin. Fərq eləməz. Bunların hamısı nədir? İcazəlidir. Əsas odur ki, söhbətlə, yanındakıyla söhbət edilər, vaxtını keçirmə. Söhbət etmək olar mı? Tavafda səhidi olar mı? Amma bununla söhbət etmək oteldə var, qaydandan sonra edə biləcəksən. Amma burada fürsətdir. Dua için fürsətdir. Bu fürsəti da çıxmıyor. Ta ki gəlirsən Mərvəyə. Mərvəyə çatdın, neyini ilə orada yerdə xəttlər göstərir. Kəbəyə doğru durursunuz, yenə də bayaq dediyiniz fikri edirsiniz. Sonra dua edirsiniz, sonra yenə dua zikr edirsiniz, sonra dua edirsiniz, sonra yenə zikr edirsiniz. Mərvədən də yenə təkrar Səfaya doğru gəlirsiniz. Bu yenə iki yaşlı ışığın arasında kişilər qaçmağa sünnətdir. Sonra yenə davam edin, Səfanın üzərinə çatır. Səfanın üzərində yenə Kəbəyə dursun, eyni şəkildə. Və bu şəkildə 7 qurğu bitirsiniz. 7 qurğu, bir tərəf bir qurğu sayılır. Yəni Səfadan Mərvəyə 1, Mərvədən Səfaya 2. Səfadan Mərvəyə 3, Mərvədən Səfaya 4, Səfadan Mərvəyə 5, Mərvədən Səfaya 6, Səfadan Mərvəyə 7. Səfada başlayırsan və sonda Mərvədən bitirirsən. Bu şəkildə də sonuncu rükünü yerinə yetirmiş olursan, son əməl olaraq qalır saçı qısaltmaq və ya kəsmək. Bunu da az öncə izah etdik. Yəni kişilər orada çıxırlar, orada saat olan otelin altında dəlləxanalar doludur, orada saçınızı qırxdırırsınız. Qadınlar da otelin burada, qayçılar da satılır, orada dükanlar var o otelin altında. Kimsə özünlə götürmürsə, saç qayçı götürür, oteldə, təbii ki, orada qadınlar baş atası deyil, otelə qayıdır, oteldə saçını kəsərək ehramdan çıxmış olur. Bundan sonra artıq qadağalar da bitmiş olur. Digər qaldığınız o biri günlərdə isə sizin üzərinizə düşən 5 vaxt namazı Kəbəyə gəlib namaz qılmaq, namazlarınızı orada əda etmək, çünki Kəbədə qılınan namaz başqa məscidlərdə qılınan namazı 100 min dəfədən daha üstündür. 100 min dəfədən. Hər iki ölkədən elə bir şey Azərbaycanda qılınan 100 mindən daha üstün sayılır. Yəni, hər bu iki ölkə 200 min ölkədən daha üstündür. Yəni, bu fərz də bura aiddir, sünnət də bura aiddir. Ona görə bu fürsəti qaçırmamaq lazımdır. Və kimisə vaxtı varsa, nafilə olaraq əlavə, əgər misal, cavanlar, tap ikinci mərtəbədə tavaf edə bilər. Gündə kimsə bir dəfə tavaf edir. Kim Kəbəni nafilə olaraq tavaf edərsə, nafilə tavafda şərt nədir? Dəstəmazlı olursan. Adi paltarda tavaf edirsən, adi paltarda. Amma dəstəmaz şərtdir. 7 qrup tavaf edib, 2 rükət namaz qılsın. Orada Səfa Mərvə yoxdur. Nafilə tavafda Səfa Mərvə yoxdur. Bu ibrətli yalnız. Qadınlara da aiddir, kişilərə də aiddir. Kim istəsə edə bilər ikinci mərtəbədə. Kondisioner yeri düz biraz məsafə uzundur, amma nafilə tavaf edə bilər. Çünki hədisdə gəlir, kim Kəbəni tavaf edərsə, 7 qrup tavaf edərsə, bir qul azad eləmiş qədər savab qazanır. Bir qul azad etmiş qədər savab qazanır. Bu böyük bir Allahın lütfüdür, fəzilətidir.
yani kim gücü çatırsa bu əməldən özünü məhrum etməsin. Bu qısaca olaraq tavafla, yani ümrə ilə bağlı qısaca əməllər idi. Dedik ki, saçı da qısaltma. Bir də bu qardaşda bir məsələ var. Qadınlarla bağlı həmişə eyni suallar çıxır ki, məsələn, əgər qadın yəni ki, artıq xəstəlik başlayıbsa nə etməlidir? Burada bir neçə hal var. Bir dənə buna bir cavab yoxdur. Qısaca cavab yoxdur buna. Bunun hər insanın öz halına görə cavab verilir. Əgər məsələn başlamayıbsa başlama ehtimalı varsa, deyək ki, dərmanlar və s. vasitələrlə gecikdirmə imkanı varsa, qadın bunu etsin. Ki, bunun savabda məhrub olmasın. Və niyyət etsin, niyyət edəndə ləbbeyk Allahım bu mənətən deyirsiniz, ha, miqatda. Orada qadınlar bu şərdə deyir ki, فَاِنْ حَبَسَنِي حَابِسٌ فَمَحَلِّ حَيْثُ حَبَسَنِي. Bu cümləni əlavə edir. فَاِنْ حَبَسَنِي حَابِسٌ فَمَحَلِّ حَيْثُ حَبَسَنِي. Yəni, əgər mənə bir maniyə gələrsə, mənim ehramım orada bitəcək deməkdir. Qısaca olaraq mənası bu deməkdir. Yəni, şərtlə niyyətə girirsən, şərt qoşaraq niyyətə girirsən, niyyət edirsən, ümrəyə. Yəni, bu şərdi qoyur və Allahın təvəkkül edir və vasitələrdən istifadə edir ki, gecikdirsin, getsin, tavafı bitirirsin, bitirsin ki, ümrəsini bitirəndən sonra, ondan sonra elhamdülillah, digər günlə Kəbəyə getməsə də olar. Əsas odur ki, ümrəni bitirsin. Bu birinci hal. İkinci hal artıq başlayıbsa, xəstəlik başlayıbsa, nəyə məlum var? Burada hala baxırıq və bilir ki, məsələn, neçə günə təkirsən, 4 gün Məkkədəsiniz, deyil mi? 4 günə artıq bu əmindir ki, bu 4 günə nədir, bitəcək. O zaman niyyəti edir, artıq məsələn bir gün, iki gün qalıbsa məsələn, niyyəti edir, mütləq niyyəti edir, Kəbə, miqatda. Gedir ki, kimək oteldə oturur, Kəbəyə gəlmir. Bitəndən sonra qüsb alır oteldə, gəlir daha miqata getməyə ehtiyac yoxdur. Birbaşa gəlir Kəbəyə, ümrəsini edir təkcə. Tamamdır, səyini edir, ümrəsini bitirir. İkinci hal. Üçüncü hal nədir? Bilmir. Üçüncü hal bilmir. Ehtimal var bitər, ehtimal var bitməz. Nə olur? Ehtimal var burada. Yəni ki, axırıncı günə qədər bitəcək də bitməyəcək. Deməli, ikinci halı birinci dedik nə idi? Dedik, yəni ki, başlamamış gecikdirir, bu şəkildə ümrəsini edir. İkinci hal dedik ki, bilir ki, dəqiq bilir ki, Məkkədə olduğu sürədə bitəcək, bu zaman yenə niyyət edir. Üçüncü hal bilmir. Ehtimal var ki, son günə qədər bitsin. Yəni xəstələri o bilmir. Hə, xəstələri artıq başlayır, mədənədə başlayır. Amma Məkkədə olduğu sürədə bu bitə də bilər. Yəni, çünki normalda qadınlar bilir. Amma ehtimal var ki, hər axırıncı günə kimi bitər, yoxdur, bitməyə də bilər. Bu ehtimal var. Bu ehtimalda nə edir qadın? Yenə şərtlə niyyət edir. Şərtlə niyyət edir. O dediyim kimi, fəin həbəsəni həbəsən, fə məhəllə heyf həbəsəni. Bu cümləni deyir. Əgər axırıncı günü, əlhəmdə təmizlənərsə, qüsün alır, gedir, tabi ürəsə edir. Yox, olmazsa artıq nədə ehramdan çıxır. Amma dördüncü hal olur ki, məsələn, bilir ki, 100% bunda nədir? Bitməyəcək. Burada bir neçə variant olabilir. Yaxşıdır ki, bu dəqiq bilir, 100% bilir ki, bu Məkkədə olduğu sürəcə bitməyəcək. Burada yaxşıdır ki, bəri başdan şirkət rəhbəri ilə danışırlar, biletlərinə dəyişib, o biri qrupa qədər gecikdirirlər. Əlhamdülillah, bunun özü də bir xeyirdir, bəlkə onlar üçün bir Allahın rəhmətidir ki, əlavə bir həftədə qalırsan Məkkədə, yəni orada nədirsə, bileti dəyişməyin cərməsi, otelin xərci və s. onu verir, ödəyirsən, əgər imkan varsa buna. Çünki bu qədər xərc çəkir, bu qədər zəhmət çəkir, gəlməsən bura, burada ümrəsiz qayıtmaq, biraz adının nəfsinə də ağır gəlir, çətindir. Yaxşıdır ki, qalarsan, nə zaman bitərsə, artıq bileti dəyişsin, o biri qrup üçün. Ümrə edəndən sonra o biri qrupla bərabər, deyək ki, 18-də də başqa qrup qayıdacaq, 12-si, 11-si qayıdacaq, 18-də başqa bir qrup. Onlarla qayıtmaq, burada bir problem yoxdur. Amma adam deyir ki, mən işdən icazə vermirlər, heç cürə alındıra bilmirlər və yaxud deyək ki, ona imkan yoxdur. O zaman edəcək bir şey yoxdur, o ümrəyə niyyət etmir. Ümrəyə niyyət etmir. Mütləq burada ləbbeyk Allahım umrətən demir. Artıq ha, bunu deyərsə, xüsusən də şərtsiz deyərsə, kimsə hər hansı bir adam bunu şərtsiz deyərsə, sonra gedər birdən şərt demək yadından çıxar və birdən gedər ora Məkkəyə, gedəndən sonra onu da artıq bitməz, vaxtını da uzada bilməzsə, o artıq ehramda sayılır, ehramdan çıxa bilməzsə. Ehram başqa ibadətlər kimi deyil. Allah burada buyurur ki, əl-həcc, ətimbul həccə və umrətə lillə, həccə və ümrəni Allah üçün tamamlayın, əmrdir. Namazdır, belə deyil, sünnət namaz qılırsan. Bir də namazın içindən ehtiyac olur, çıxırsan, qapı döyüldü və s. nədə çıxırsan, düzdür mü? Hətta fərzdə belə çox zəruri hallarda namazdan çıxırsan.
Sonra gəlib bulursan. Ömrədə belə şey yoxdur. Yalançı qoyub çıxa biləcək bir şey yoxdur. Öyrəndim? Yəni yalançı qoya bilməzsən. Yəni sən paltarı çıxart, ehram paltarını çıxartsan belə və yaxud desən ki, mən ehramdan çıxdım desən belə ürəyində, sən çıxmırsan. O dediyimiz qadağalar var. Ha, o qadağalar sənin üzərindədir. Qayıdırsan Azərbaycana, sən qadağalar sənin üzərindədir. Deyim, qadandım, sən ayı bir qadındır, o qutardı. Ona saç ondan kesə bilməz, dırnağına kesə bilməz. 10 il də qalsın Azərbaycanda. İkinci, yəni ona görə ehtiyatlı olmaq lazım. Bu ibadət, bunun bu tərəfi də var. Qayıdıb qədənəyib. Mütləq, o qayıdıb getdisə Azərbaycana, bu şəkildə getdisə, şərt qoymadan, niyyət edib, vətən üzlənmədi. Və qayıdıbsa o ihramda sayılır. O, az öncə saydığımız qadalar onun üzərindədir. Sonra evli qadınlara bu apışı çox çətindir. Döndüsə, mütləq o təzdən gəlməlidir, ümrə etməlidir. Gəlməzsə, o yerdə qadağalar onun üzərində, 100 il də qalsa, 10 il də qalsa, o qadağın üzərindədir. Ona görə bu saydığımız əhdlərə əməl etmək lazımdır. Çalışıb, yenə deyirəm, yəni qadın, hər qadın öz halını bilir. O hala görə hərəkət etsin. Əgər bilir ki, təmizləyəcək, o zaman niyyət edir. Yenə də hər bir halda şərt qoşsunlar. Ümumiyyətlə, məsləhət görür ki, bütün qadında hər bir halda bu şərti desinlər. Ki, ehtiyatlı, hər bir şey ola bilər. Amma şərt qoşmadan getdirsə, mütləq orada bu şey dəyişməlidir. Biletini dəyişməlidir. Çünki gedib qayıtmaq daha məşəqqətli ola bilər, daha əziyyətli ola bilər. Dəyişə bilmədisə də, yəni, bu ehramda sayılır, gedib təzdən gəlməlidir. Bunu dəyişə bilsin, əgər uzada bilməyəcəksə, girməsin. Ha, o zaman ha, bilir ki, bu vaxtı bitməyəcək və uzada bilməyəcək, o zaman niyyət etmir. Yəni, bu da baxma, nəfsi də alır gələn şeydir ki, bura qədər gəl, bura ümrə etmədən, kəhvəni görmədən qayıt, bu da çətindir, düzdür. O yüzdən məsləhət ki, dəyişsin. Dəyişə bilmirsə də, dəyişə bir şey yoxdur, niyyətə başlamır, ümrəyə başlamır, niyyət eləmir, miqatda niyyət eləmir. Bu qısaca olaraq nəydi, ümrə ilə bağlı nəydi, əhkəmlar idi, nəsə suallar varmı, yoxsa biz ehrama bağlamağı göstərək edəcəksiniz. Bəli, otelda ətirli şampundan istifadə edə bilərsiniz. Çünki hələ niyyət etməmişsiniz. Niyyətdən sonra olmaz. Qadına soruşdum ki, günlərin paltarlarına da, əgər o paltarda azmaz əlifi qalırsa? Yox, olmaz. Olmaz. Mütləq, həmin yerini yumaq. Çünki Rasulullah sallallahu əleyhi və səlləm sahabənin görür ki, zəhbaran sürtülmüş altarda sahabə gəlir ehramda. Onu yudutmağa əmr edir Rasulullah sallallahu əleyhi və səlləm. Olmaz. Amma bədəninə, məsələn, kişinin bədənindən ehramına ətir vurulubsa, bu da problem yox. Amma paltarın üstünə vurulubsa, o mümkün halı. Yaxud başqa paltarda ehrama girmək. İndi atıya gələcəyimiz usul var, onun niyyəti nədir? Niyyəti etsən, yəni müstəhəm niyyət edirəm, usul almaq. Usul almaq, təmizlənmək üçün. Ümrə üçün deyil. Ümrə üçün deyil. Tavaf, bəzilər ki, ehram üçündür. Yəni, bu da problem yox. Oteldəki usullar nədir sizinlə? Açıq, tam açıq qadın, bu açıq toparlayır ucunu. Ucundan bir buğum qədər, bir yerdə toparlayır hamısının ucundan ki, peki saçın bütün açanda hamısından kəsilmiş kimi olsun da. Deyək ki, məsələn, insan saçını açır, açıq şəkildə, necə ki, bərabər istəyir. Əsmək üçün necə isə ən yaxşı toparlayırsan belə, toparlayıb, ümumi toparlayandan sonra ucundan bir buğum qədər kəsirsən. Bax, saçı kəsməklə bağlı, bəzi orada görəcəksiniz ki, Safa Mərvada bitirəndən sonra bəzi adamlar var orada, o Levi dəlləklər deyirlər. Orada dururlar, kişilərin saçından bir dənə buradan qopardı, bir dənə buradan qopardı, deyir, hənsə qutardı. Beş yalını alır, orada saçın qayçı ilə, yəni qadınlar olur ki, saçını açıb qadının naməhrəmənin qabağında saçın açması olmaz, mütləq o oteldə etməsi lazım. Kişilər məsələn baxırsan, bu olmaz. Mütləq gəlirsiniz orada, dəlləklərin yanında saçınızı, kimsə saçı qırxmaq istəmirsə, yenə deyirəm, maşınqı ilə də olsa, qayçı ilə olsa saçın hər bir tərəfindən götürülməsi lazım. Amma qadınlarsa dediyim ki, açıqlı toparlayır, ucundan kəsir ki, saçın hər yerindən bu şəkildə kəsilmiş olsun. Ehramdır məsələn, deyək ki, kirləndi, üstünə nə töküldü, yuyur sabunsuz bir şeylə məsələn, yuyur təmizdir. Yaxud deyək ki, deyək, mənim bir də onu təmizləməkdən isə verim, bir dənə ehram yenə alırım, pulumu verim orada satılan yerə, ehram alım, ayrı ehram bağlayayım, problem yoxdur. Gəldin otelə, məsələn, həmən oteldən çıxmırsan, deyirsən ki, yolda tərləmişəm, məsələn, çıxıb, girin, çimiyim məsələn. Ehramı çıxardırsan, çimirsən, sonra ehramı bağlayırsan, bu da problem yoxdur. Yəni, bunlar heç bir problem deyil. Əsas odur ki, ehramda olduğunuz üçün paltar, bədəninizə başqa paltar geyinməyin. Bəli, kişilərə aiddir. Qadınlar isə problem yoxdur. Məsələn, deyək ki, oksiyonda paltarını bəyirsin. Necə? Mən məqsəd edəm. Baxın, bax, əsas ehramın aşağı hissəsini bağlamaqdır, qardaşlar. Baxın, götürürsün, bax, bu formada. Gördüyün, dursun. Yəni, koltuğun altına qədər qaldırırsın, koltuğun altına qədər.
Bunu gətirir bura. Burada əllərin sağa, sağına, sola, sola tutmuşam. Burada dəyişməniz lazımdır. Sağ ehramı solundan, sol ehramı sağından bu şəkildə tutursunuz. Tutandan sonra baxın. Burada bunun ölçüsünü götürmək lazımdır. Məsələn, belə etdiyin, belə qatdığında görürsün, boş qalır burada. Qoltuq altı qədər boş qalır. Düzdür mü? Alınma. Deməli, biz yerdir. Biraz çox eləyirəm. Belələri görürüm, yenə boş gəldi. Yenə alınmadı. Düzdür mü? Bunu elə bir şəkildə reqraf etmək lazımdır ki, məsələn, bak, bu əlin qatdığında düz qoltuq altı. Gördünüz necə gəldi? Düz, gördün mü? Bunu çox eləndə də o problemdir, az eləndə də problemdir. Mütləq o ölçüyü diqqət edirsən. Bunu gətirdin, bunu da başını belə qatlayırsan bura. Bundan sonra qoyursan belə. Bunu qatlayırsan belə. Bundan sonra, yəni başqa cür bir səsini sənə bağlaya bilərsin, problem deyil. Amma mən sizə, mən sizə sadəcə mən asan yolunu öyrədə bilərəm ki, bax, indi kim istəyir gəlirsin, bu darçı bir açılır. Gəl, darçı, bax, bax. Mümkün deyil. Və ayağıda nə qədər istəyirsən arağa, heç bir şey açılmadı bunlar. Rahat üsuludur başa. Ən asan üsuludur. Bağlaya bilərsən. Bu sənin hərəkət. Adi bilək dolaya da bilərsiniz. Buna heç ehran şeydir, kəmər də lazım deyil. Amma kəməri yenə ehtiyatı kəmərə bağlayın. Problem orada satılır. Və bilərsiniz bir kəmərlə. Və yaxud da bu üstündə qaşlıqı olan kəmərlər yaxşıdır ki, kəmərlə bağlayın. Altdan heç nə deyil. Altdan heç alt baltada heç bir şey olmaz. Nə çorab, nə altı. Çorab, altı. Bağladan gəlmir. Yalnız bir dənə bunu bağlayırsınız, amma bu mümkün deyil ki, açılsın. Üst ehram isə, üst ehram problem deyil. Üst ehramı belə çiyininizə salmışsınız, çiyininizə belə salırsınız. Bax, bu formada. Əlinizdən tutursunuz. Bu asan. Açıldı mı, düşdü mü, tez düzəldirsiniz. Yəni, bunu sancaqlamaq da olmaz. Ya namazda da. Ya namazda da tutursan, ya bunu bura salırsan belə ki, açılmasın. Namaza açılındı, həmən çiyini bağlayırsan. Bu şəkildə. Açıldı. Hə, gələcək, ona gələcək. Aydın oldu mu? Yəni, ya bunu bura takırsan belə ki, ya da belə durur, açıldıqca, düşdükcə düzəldirsən. Namazda düşdükcə düzəldirsən əlinlə. Əlinlə düzəldir, məsələn, namazda qılırsan. Ehramda, tavafa başlayanda çiyini açmaq necə olur? Bunu bu tərəfini salırsan, bunu bura, bunu da qaldırırsan, bura, keçirirsən bundan, nə olur? Sağ çiyin. Sağ çiyin açıq olur, aydın mı? Açılsa bir dən düşdü bu, təkrar düzəltir. Yaxın çıxdısa, qoltuğun altından. Qoltuğun altından. Bunu bura salırsan, başlamamışdın. Tavafa başlamadan başlayırsan, tavaf qutaranda da bunu bitirirsən, bak bu şəkildə. Aydın mı? Yəni, yaxşıdır ki, çiyin açıq olsun. Amma açmasan da yaradan çıxsa, problem yoxdur. Aydın mı? Sabah bitdisə, çiyini bağlayırsan namaza başlayanda. Safa Marvaya getdinsə, Safa Marvada yenə çiyin bağlı olur. Çiyin açmaq yalnız tavafda 7 qrupda olur. Aydın mı? Alt hissəni bağlamağı təkrar bir də göstərək, birdən yaddan çıxırsa. Yaddan kimsə bilir, o eləsin, deyəsiniz ki, düz edir. Bilir, qardaş bilir inşallah. Yox, yəsərdən. Baxın, yəni əli dəyişirsən dedik ki, sağ əlində sol tərəfin ehramı tutsan, sol əlində sağ tərəfin ehramı. Bunu belə tutursan, elə reqraf edirsən ki, bu qoltuğun altına qədər yəni gələ bilsin. Gəldi mi? Sonra bunu buna sıxırsan, bunu qatlayırsan belə. Belə qatlayandan sonra, indən bundan sonra hamısını ehramın önünü və arxasını eyni şəkildə aşağı qatlayırsan. Eləyirsən köbəkdən aşağı düşməsin. Bu da dizdən yuxarı olsun. Dizdən yuxarı olsun. Böyle asasla, bu da dizdən aşağı olsun. Bu da isə köbəkdən aşağı düşməsin. Bu şəkildə bunun açılması mümkün deyil. Bunun açılması da mümkün deyil. Az bir dənə ki, oturanda və asılarsa, siz deyək ki, sən hamamda da təzdəmirsən, təkrar bəlkə də bağla bir bağlayabilir. Saçı qırxdırandan sonra çıxarda bilərsən də. Hə, saçı qırxdırandan sonra. Yəni, çıxardığımda əlim dəyişim, sonra gəlir. Yox, yox, saçı yox. O saçı qırxmanı bununla gedirsən. Bununla gedirsən, saçı qırxırsan, ondan sonra gəlirsən, bunu çıxarırsan. Təyinində də olur, qırxılanda. Yox, bu saçı sal, problemi soyur. Orada, bu durur. Şeyini aşağı sal. Bu saçımı qırsın rahat, orada dərləyir. Ondan sonra çiğin örtüsün gəlirsən oteldə, ehramdan çıxışın. Allah'ım, həmrəkçilərim, nərələn, İstanbul'da,